futbolun özü təqdim edilmək olmasa? Mən Cəllo Vilqar, İbrahim Xəlloğlu, Qax rayonundan gəlmişəm. İkinci qrup Qarabağ müharibəsi əlliyəm, prezident təqaçıyam. 1993-cü yanvarın 6-sında Ağdərənin Çıldıran kəndində ağrı yaralanmışam. Şikayətiniz nəyə bağlı? Tamamdan razıqlayın. Qardaş, şikayətim 2015-ci ilin martın 3-ündə, təqribən saat 10 radələrində mənə məxsus Qax rayonu, Qax Muğar küçəsi el nömrə 5-də güclü yanğın hadisəsi baş vermişdi. Məndən də sabahı eyni gün, eyni dəqiqə 7 qonşuda ziyan vermişdi. Biz 100% əminiz ki, bu bir gündə, eyni gündə, eyni dəqiqədə 7 yanğın baş verəməz. Bu deməli, bu işığın güclü gəlməsinə səbəb oldu. Biz bunu aydınlaşdırdıq və mən sabah üçün Bakı şəhərinə gəldim. Fövqəladə Hallar Nazirliyi Kamaləddin müəllimin şəxsən qəbuluna düşdüm və öz ərizəmi Kamaləddin müəllimə təqdim elədim. Bir neçə gündən sonra Fövqəladə Hallar Nazirliyinin əməliyyatçılar idarəsindən bir də Ədliyyə Nazirliyinin məhkəmə ekspertizasının ekspertləri 6-7 nəfər Qax rayonu təkib olundu. Bir neçə saat araşdırmaların nəticəsində məyən oldu ki, bizim evimizin yanmamızın səbəbi bizim səhlənkarımızda olmuşdu. Deməli, Fövqəladə Hallar Nazirliyinin əməliyyatçılar idarəsindən mən yeganə oğlanam ki, yeganə Qax rayonu sakinəm ki, əlimə belə bir qərar verdilər. Bu qərarda konkret də yazılıb ki, Qax elektrik şəbəkəsinin vəzifəli şəxslərin səhlənkarlığı, yəni xidməti vəzifələrini lazımi qayda yerinə yetirmələnsəsi baş vermişdi. Deməli, qardaş, araşdırmalar zamanı məyən oldu ki, deməli, Qaxda təqribən 1427 transformator var kəndlərindən bir yerdə. Sənəddə bütün transformatorlar tezə və saz vəziyyətdədir. Reallıqda, qardaş, transformatorlar sənəddə tezədir, özü bərbad vəziyyətdədir. Mən şəkillərinizi göstərdim, xahiş edirəm ki, o şəkilləri çəkib göstərəsiniz. Deməli, qardaş, Ədliyyə Nazirliyinin məhkəmə ekspertizasının ekspertləri də bunu təsdiqlədilər. Bax, bu, yeganə mənəm ki, indiyə qədər mənim 47 yaşım var, heç kim Qax rayonuna ekspertlər gətirməmişdir işıq idarəsinə görə. Ona görə ki, indiyə kimi yüzlərlə ev yanıb, yanğın olub. Mən bilən 6-7 nəfər təkcə işıqdan ölübdür. İşıq idarəsi səhlənkarlığına hamını öhbaxsıq ediblər. Bilməm işıq idarəsini komissiya gətirdi və mənim xeyrimə qərar verdilər. İşlər baş prokurorluq vasitəsilə gəldi Qax rayon prokurorluğuna. O vaxtki prokuror İslam Qasımov, gözü doymamış Qaxın prokuroru, bir də prokuror köməkçisi Nazim Bağırov çağırırlar mənim öz otağına. Mənə 100 luğun paşqasını, 10.000 manat paşqanı qoydular mənim qabanıma. Dedilər, bu pulu götür, yəni bu işi bağlayaq, geçsin. Dedim, 10.000 manatı ev tikməli olmur. Mənim evimi tiksinlər, mən işi bağlayayım da. Bunlar buyla razılaşmadılar və bu şərəfsizlər mənə cinayət açdılar. Deməli, 186.2 ilə mənə cinayət açdılar. Fikir verin, əlimdə dövlət səviyyəsində qərarlar ola-ola. Ədliyyə Nazirinin ekspertlərinin rəyi olmağına baxmayaraq, bu Qax rayon prokurorluğu işıq, Azəri işığın vəzifəli şəxslərindən küllü miqdarda rüşvət alıb mənə cinayət açdırdılar. Uzun vaxtdan sonra, qardaş, mən uzun vaxtdan sonra, axır ki, Mehriban xanımın qəlbinə düşə bildim. Deməli, qardaş, Mehriban, necə sizə danışıramsa, Mehriban xanım elə danışdım, şəxsən mən. Mənə qulaq asdı və telefonla zəng elədi baş prokurorluğa. Mən 6-7 ay əzət çəkirdim ki, cənab baş prokurorun qəlbinə düşüm, bir zəngin qəlbinə düşdüm, bir zənginə. Qaxın prokuroru, o vaxtki prokuror İslam Qasımov mağa deyir ki, sən kimin yanına gedibsən ki, mağa səndən ötürə baş prokurordan zəng ediblər. Nəsə, özü mənə apardı Qəbələ rayonuna. Söhbət gedir 2015-ci ilin sentyabrın 4-ü. Cənab baş prokuror Qəbələ rayonunda prokurorluğun 2-ci mərtəbəsi məni qəbul elədi. Sizə danışdığım kimi mən cənab baş prokuror hər şeyi danışdım. Və cənab baş prokuror Fövqəladə Hallar Nazirliyinin verdiyi qərarı, bu qərarı baxdı, oxudu, dedi, yeganə adamsız ki, əlinizdə belə qərar var. Bunu dedi, heç kimə verməyəsən, bu orijinaldır, kopiyasını götürüb kostümü sol cibinə qoydum və mağa dedi ki, get oğlum, səni işini götürən öz nəzarətimə və mən səni çağırdıracağım. Həqiqətən, 4 gündən sonra, yəni sentyabr 9-u gecə mənə baş prokurorluqdan zəng elədilər. Eminov familiyalı bir prokuror, hələ də familiyası yadındadır, Eminov familiyalı prokuror mənə zəng elədi ki, ayın 10-u səhər, sentyabr 10-u, olursam baş prokurorluqda. Həqiqətən 10-u səhər mən baş prokurorluğumu çatdırdım. Məni baş prokurorun birinci mavini Rüstəm mənə Usubov qəbul elədi. Və məndən ötəri, deməli, baş prokurorluğun ən böyük generallarını yığmışdı. 3 saatə yaxın məni dindirdilər. Cənab Usubov da, Rüstəm müəllim Usubov da mənə söz verdi ki, sənin işin cənab baş prokurorun nəzarətindədir, Azərbaycanın birinci xanımın nəzarətindədir, sənin işin tam nəzarət altındadır və iş sənin xeyrinə olacaq.
Və bu şərəfsizlər qaxın prokurorun mənə cinayəti açdığına görə bunlar sağ olsun Mehriban xanım köməyindən sonra mənə açılan 186.2 statya ləğv olundu, cinayət açıldı, işi qıdarəsi vəzifəli şəxslər üstünə. Deməli, 3 nəfər günahkar idi. Əlimov İrşad, Bayramov Xəlil, bir də İlham Hüseynov. Təəssüf ilə qeyd edirəm ki, İlham Hüseynova mən cinayət açdıra bilmədim. O İlham Hüseynovdur ki, biz rayon şimal-qərb gedir, Qax rayonu. Şimal-qərb zonasının, Azər İşığın zonanının müdürüdür. 11 rayonun rəhbəri idi. Bu adamı bu yaxınlarda işdən qovdular. Mehriban xanım təhqir elədiyi üçün. Mən onun hamısına axsası danışacağam. Deməli, qardaş, məhkəmələr oldu. Qax rayon məhkəməsi mənim xeyrimə qərar çıxardı. Şəki apellyasiya məhkəməsinə verdik. Onlar da verdilər məndə. Şəki apellyasiya məhkəməsi Qax rayon məhkəməsini təsdiqlədi. Azərbaycan Respublikasının Ali Məhkəməsi. 2017-ci ilin bu ilin mayın 10-unda Ali Məhkəmə oldu. Ali Məhkəmədə mən onları darmadağın elədim. Uddum. Mən hələ gözümə inanmırdım ki, mən Ali Məhkəmə qudardım deyə. Sağ olsun ki, Mehriban xanım, Mehriban xanıma görə mən bu məhkəmələri uddum. Deməli, qardaş, indiyə qədər mənim 47 yaşım var, indiyə qədər heç kim Azəri İşığın məhkəmədə udmuyubdur. Bir məndən savayı. Seysan, üzr istəyirəm, 61.886 manat mənə pul yazdılar, mənə deyən ziyan. Ancaq mənə ondan çox ziyan deymişdi. Nəsə, 61.800-ə indiyə qədər mən 1 manat pulumu ala bilmirəm. Fikir verin. Deməli, mənim evim yandı, Qaxın prokuroru varlandı. Mənim evim yandı, İslam Qasımova, gözü doymamış prokuror. Qaxdan getdi bu dəqiqə. Prokuror köməkçisi, Nazim Bağırov. Mənim evim yandı, Nazim Bağırov varlandı. Qaxın sudyası, Atabəy Kiçibəyov. Mənim evim yandı, Qaxın Atabəy Kiçibəyov varlandı mənim pulumla. Azər İşıq küllü miqdarda rüşvət verdilər. Burada dövlətin milyonlarla pulunu yiyiblər, milyonlarla. Mənim əlimdə sübutum var, sübutum var. Deməli, hələ mən burdan birbaşa Mehriban xanıma mən üzümü tuturam. Hörmətli Mehriban xanım, siz mənə sağ olun ki, qəbul ediniz və söz verdiniz ki, mənim işimi nəzarəti götürürsünüz. Sağ olun ki, mən məhkəmələri uddum. Ancaq sizdən artıq dərəcədə xahiş edirəm. Mən dilimə gətirə bilmirəm və qabaqçıdan sizdən üzrxahlıq edirəm. Sizin ünvanınıza dilə gətirmə söyüşlərinizi təhqir edədilər. Mehriban xanım, mən tam məsuliyyət daşıyıram və başımla cavab verirəm hər bir kəlməmə. Mən bu söyüşləri burada mən deyə bilmirəm mən. Deməli, sizi təhqir edən adam İlham Hüseynovdur. Zonalar arası işıq idarəsinin müdürü. Sizi təhqir edibdi 2016-cı ilin avqustun 30-unda. Siz o söyüşləri eşitəcəksiniz Mehriban xanım. Sizin ürəyiniz bomba kimi patlayar. Hələ söyüşlər, mən deyə bilmirəm bu söyüşləri sizə. Sizin həyat yoldaşınız, cənab prezidenti təhqir edən o birisi adamın adı qardaşın Sadıqovdur. O da böyük vəzifəli şəxsdir. Deməli, Azər İşığın böyük hüquqşünasıdır. Həm də vəkillər kollegiyasının üzvüdür. Bu adam mağa dedi ki, bu prezident deyil. Mən dilimə gətirə bilmirəm bu sözü. Dönə-dönə üzr istəyirəm, cənab prezident. Siz o sözü eşitsəz, siz prezident deyilsiniz deyə. Allah and olsun, sizin ürəyiniz patlayar. Mən başa düşə bilmirəm. Mehriban xanımı söylərsə, qızlarına, küçə söyüşlərinə söylərsə, sizi söylərsə, qırı biz nə gündəyik, cənab prezident? Kimə şikayət edeyim mən?